Bakı elektrik maşın qarma zavodunun ərazisində yanğın hadisəsinin baş verməsi haqqında məlumat 13.06'da daxil olmuşdur. İlkin yanğın söndürmə bölmələri hadisə yerinə çatdıqda hadisənin yanğın hadisəsinin mürəkkəbliyi və ambarda istehlak sarayında baş verdiyini nəzərə alaraq yüksək sayılı çağırış elan olmuşdur. Bununla əlaqədar olaraq Bakı qarnizonundan 20'ye yaxın yanğın texnikası və 80 nəfər şəxsiyyət yanğının söndürülməsinə cəlb olunmuşdur. Demək olar ki, bir saat təxminən ərzində yanğın məhdudlaşdırılmışdır və artıq gördüyünüz kimi yanğının tam söndürülməsi təmin edilmişdir. Yanğının söndürülməsi zamanı 2 nəfər əməkdaşımız yüngül xəsarət almışdır. Ambarın ümumi sahəsi 28 min kvadrat metr təşkil edir, yanan sahə isə cəmi 900 kvadrat metr.